بسم الله الرحمن الرحيم وبه نستعين إنه خير ناصر ومؤين لا حول ولا قوة إلا بالله العلي العظيم وأفوض أمر إلى الله إن الله بصير بالعباد ثم الصلاة والسلام على سيدنا ونبينا محمد وعلى آل بيته الطيبين الطاهرين المعصومين سيما بقية الله الأعظم روحي وأرواه العالمين لترابي مقدمه الفداء Salamu aleikum və rahmetullah. Əziz müsəlmanlar, əziz mömin bacı və qardaşlar, hamınızı salamlayıram. Bugünkü dərsimiz Allahın varlığını isbat etmək üçün gətirilən dəlillərdən biri olan imkan və vücub dəlili barəsindədir. Biz keçəndə dərslərdə işarə etdik ki, Allahın varlığı baxmayaraq ki, insanlar üçün bədihihdir, aksiy olmadır və heç bir dəlilə ehtiyacı yoxdur amma buna baxmayaraq bizim alimlərimiz e, hər biri müxtəlif sahələrdə Allahın varlığını isbat etmək üçün müxtəlif dəlilləri necə deyirlər bəyan etmişlər. O dəlillərdən biri filosofların dəridir. Yəni xüsusilə də İslam alimləri, İslam filosofları e, imkan və vücub dəlili ilə Allahın varlığını isbat edirlər. İşara olundu ki, baxmayaraq bu dəlil həm möhkəmdir, həm də heç bir iradə və işqala məalil deyil amma bunun bir noksanı var o da budur ki bütün insanlar bu dəlili qavraya bilmirlər anlaya bilmirlər biraz çətindir amma mən bu dəlili qısa da olsa inşallah əziz müslüman bacı və qardaşların nəzərinə çatdıracağam ki, hər kəs istifadə edə bilsə, bəhrələnə bilsə, bəhrələni bəhrələnə bilməsə digər bizim dəlillərimiz vardı ki, inşallah gələn dərslərdə də bəzilərinə işara edərik. Əslində dəlilə başlamamışdan öncə burada bir neçə termini istəyirəm izah edim. Baxın, Azərbaycan lüğətində də bunun sinonimi olan kəlmələr vardı. Amma ərəb dilində olduğu üçün bizim dərsimiz, dərsliyimiz elə bu baxımdan həmin kəlmələrlə mən istifadə edəcəm, amma əlbəttə izahını Burada bir vacibül vücud ipcəy izah olunsun, biri də mümkünül vücud. Bir təqsimdə alimlərimiz bu varlıqları, yəni varlıq məfhumunu bölürlər 2 hissəyə. Vacibül vücud Mümkünəl-vücud. Əlbəttə bu cəhannənin bu 2 dənə kəlmənin cəhannədə 1 kəlmə də var. Mümtəniyəl-vücuddur ki, bizim bəhsimizə adiyyəti olmadığında mən ona işarə etmək istəmirəm. Amma qısa olaraq mümtəniyəl-vücuda da necə deyirlər, e açıqlama gətirəcəm. Amma bizim dərdimizdə də yəni vücud və imkan dəlilində vacibəl-vücud və mümkünəl-vücud kəlməsidir. Vacibəl-vücud o varlığa deyilir ki, o varlığın vücudu özündən olsun və bu buna vücudu, varlığı başqası verməmişdir. Bəs bir varlıq vardı ki, o varlığın vücudu özündəndir. Bu varlığın başqa bir mövcuddan almamışdır. Buna deyirlər vacib el-vücud-ül-zati, yəni zətnə vücudu vardır. Bu mövcud olmağı da, vücuda gəlməyi də hər hansı bir səbəbə ehtiyacı yoxdur. Amma ikinci mövcud olan mövcudun adı mümkünlüb-vücuddur. Mümkünlüb-vücud o varlıqdır ki, zati etibarı ilə e, onun mövcud olub olmaması bərabərdir. Yəni bəzi varlıqları var ki, həm vücuda gələ bilər, həm də mədum ola bilər, yəni vücuda gəlməyə də bilər. Məsələn insan, müəyyən bir insana nəzərdə tutun, Zeyd ibn Ərqam məsələ misal üçün. Həmin Zeyd ibn Ərqəm hal-hazırda mövcud ola bilərdi, amma olmayıb. Amma ola da bilərdi. Amma bəzi varlıqlar vardı. Baxmarsınız, bizim dəlinimiz adiyyəti yoxdur. Ona deyirlər mümtəni ülü vücud. Mümtəni ülü vücud, yəni onun mövcud olması əslən mahaldır, mümkün deyil. Qeyri-mümkündür ki, o vücuda gəlsin. Məsələn, Bir şey eyni zamanda həm ağ olsun, həmin zamanda da qara olsun, buna deyə bilə qeyr mümkündür. Yəni aləmdə sən elə bir varlıq tapa bilməzsən ki, məsələn, saat 12:00-da bu gün həm ağ olsun, həmin zamanda da qara olsun. Olmayıb indi də yoxdur, qiyamətə qədər də ola bilməz. Buna deyirlər mümteni əl vücudu. Belə bir varlığın vücuda gəlməsi mümtenidir. Qadağandır. Bəs bu qısa olaraq məlum oldu. Varlıqlar Ya vacib el-vücuddur, ya mümkin el-vücuddur. Mumtəniy el-vücuddu ki, vücudu xariciyəsi yoxdur, sıfır təsəvvürdür. Yəni insan zeihnində təsəvvür edə bilər onu, amma bunun mövcud olması qeyri-mümkündür. Bu təqsim bəndidir ki, elədir. Yəni bir varlıq ya vacib el-vücuddur, ya mümkin el-vücuddur. İkinci mərhələdə bunu da gərək biz bilək ki, hər mümkin el-vücud vücuda gəlməsi üçün bir səbəbə ehtiyac var. Yəni bir varlıq ki, həm mövcud ola bilərdi, həm mövcud olmaya bilərdi, yəni yox ola bilərdi. Əgər bu vücuda gələrsə, bunun bir illətə ehtiyacı var. Yəni Ərəb dilində illət deyirlər, Fars dilində illət deyirlər, bizdə deyirlərsə, yəni bir səbəbə. Heç bir şey, yəni mümkün əl-vücud, heç bir mümkün əl-vücud ki, vücudu özündə zâtən deyil Bu əgər istəsə varlığa qədəm atsın, mövcud olsun, bunun bir səbəbə ehtiyacı var. Səbəbi olmadan mümkün deyil bu vücuda gəlsin. Bu da bir müqəddimə. Bu müqəddimlərə başa düşəndən sonra bəs gərək biz bunlardan həmin o dəlili, imkan və vücub dəlilini biz bəyan edək. Baxın, bu alam mümkün il vücuddur. Sən, mən, ətrafımızda olan bütün şeylər, hər bir şeyin üzərinə barmaq qoyub işarə etsən Bu mümkünlə vücuddu. Mümkünlə vücuddu, yəni onun vücudu özündən deyil, buna başqa bir varlıq vücud vermişdir. Sual budur ki, hal-hazırdakı mən, sən, ətrafımızda olan dağ, dərə, meşələr, günəş, bu böyük kainat hamısı mümkünlə vücudda. Hər fəlsəbə bu necə deyirlər, danılmaz bir faktdır ki, bunlara vücud verən başqa bir varlıq var. Yəni bunların varlığı, bunların mövcudu özündən deyil. Bəs özündən deyilsə, bəs bunun bir səbəbə ehtiyacı var. O səbəb nədir? Mümküncüdü deyirsə ki, bunun səbəbi başqa bir şeydir. Həmin o başqa bir şey nədir? Əgər o başqa bir şey içə bunlara varlıq verib özü də mümkünlü vücud olsa, Onun da varlığı özündən olmasa, o da varlığın başqa bir varlıqdan alıbsa, təbii ki, həmin sualı onun barəsində də biz veririk. Onu nə yaratdı? Ona vücud verən, ona varlıq verən bir şey var yoxsa yox? Təbii ki, həmin o fəlsəfi qanuna əsasən hər bir mümkünün bir səbəbi ehtiyacı var. Bəs onun da bir səbəbi ehtiyacı var. Onun səbəbi nədir? Əgər bu silsilə daimi olaraq gedərsə, Nizə deyirlər müəyyən bir varlıq içi vacib əl-vücud olsun. Öz varlığın başqasından almasın, ona söykənməsə. Buna ərəb dilində deyirlər təsəssül. Təsəssüldə batildir. Yox, əgər desən ki, məsələn, bir varlıq mümkün əl-vücud var öz vücudun alıb ikinci bir varlıqdan. O da mümkünlü vücuddur. O mümkünlü vücud da vücudun alıb üçüncü bir mümkünlü vücuddan. Bu üçüncü mümkünlü vücud vücudun alıb əvvəlki vücuddan. Buna da ərəb dilində fəlsəfət terminində ya mantiq terminində buna dor deyirlər. Fəlsəfədə isbat olunub ki, həm dor batildi, həm də təsəssül batildi. Yəni mümkün deyil ki, bir məlul bir şey üçün illət olsun. Bir məlul bir məlum bir illəti olsun. O özü də məluldur, başqa bir şey illətə bu gəlsin, başqa şey üçün özü də məlul olsun. Eyni zamanda bir şey həm illət olsun, həmin zamanda məlul olsun. Buna deyirlər təqəddümü şey əla nəfsi ya təvəqqufu şey əla nəfsi. Yəni bir şey öz vücudunda bağlı olsun öz vücuduna. Bu da ictimai nəqizindir. İctimai nəqizində əqilən və məntiqən də isbat olunub, fəlsəfədə isbat olunub ki, batıldır. Bəs xülasə olaraq, əlbəttə bunda geniş izah vermək də olar. Əsl təsəssül nədir, doğru nədir, doğrunun özünə məxsus qisimləri var, doğru sərih var, doğrumuz mər var. Artıq bunları biz izah etsək, biz kitab həddindən xariz olmuş olarıq. Mən dediyim bəyan xülasəsi idi. Ağar inşallah ümidvaram ki, siz üçün bu açıq aydın şəkildə ee necə deyərlər başa düşmüş olasınız. Əgər olmasazsınız inşallah gələndərslərdə ee daha da geniş surətdə biz bunu izah edərik. Mən hal-hazırda bu dediyim dəlilə bu formada kifayətlənirəm. Amma görəsən Quran-Kərimdə də bu dəlilə işarə olunmuşdur, yoxsa yox? Baxın Allah Mütəal Quran-Kərimdə ee Fatir surəsinin 15-ci ayəsində belə bir ayəsi var. Auzu billahi minash shaytanir <laughs> racim. Ya ayyuhan nas antum mulfiqara ila Allah. Wallahu huwal ghaniyul hamid. Allah bütün insanlar, təkcə müsəlmanlara, möminlərə yox, bütün müsəlmanlara xitab edərək belə buyurur. Ey insanlar, siz fəqirsiniz. Amma Allah kimə fəqirsiniz? Allah-u Taala. Fəqirsiniz, yəni ehtiyaclısınız. Yəni siz öz vücudunuzda belə Allaha möhtacsınız. Amma vallahu huvel ganiyyul hamid. Amma Allah muthal ehtiyatsızdır və tərifə layiqdir. Diqqət edin. Bu ayənin zahiri mənasında mümkündür. Siz oxuyanda, mən oxuyanda necə deyənlər e, səthi yanaşma ilə bu ayəyə diqqət yetiriləndə mümkündür belə başa düşərik ki, Allah mutal məaddi baxımdan ki, biz öz ruzimizdə, öz necə deyənlər ee dünyavi ehtiyaclarımızda Allah'a möhtacuq. Bu məna düzgündür. Yəni bunu da biz inkar etmirik, amma bu Qur'anın ayəsinə səthi baxışdır. Allahutaala buyurur ki, ey insanlar, siz öz ruzunuzda dünyada olan maddi şeylərin çatışmayan cəhətlərində bu şeylərdə Allah'a bağlısınız. Allah'a mühtadsınız. Amma Allah Teala heç bir şeydə sizə ehtiyacı yoxdur. Bəlkə Allah Teala ehtiyacsız olan bir varlıqdır. Amma bu Qur'anın səthi bir, necə deyirlər, Qur'an ayəsini səthi bir baxışdır. Bizim alimlərimiz bu ayəyə dərin baxışlarla müraciət ediblər və bu nəticəyə gəliblər ki, Allah Müteal nəc maddi şeylərdə, bəlkə demək istəyir, ey insan, siz öz vücudunuzda belə Mühtatsınız Allah'a. Hətta ariflərimiz bundan da dərin bir məna bu ayədən ələ gətiriblər. Ayədən adətən fəqir kəlməsin bucura məyani edirlər. Yəni şeyun səbətəlgul fəqr. Yəni bir şey ki vardı, amma fəqirlik onun üçün sabit olub. Yəni ehtiyaclı olmaq onun üçün sabitdir. Ariflər bundan da bir mərhələ yuxarı nəzər edərək buyururlar ki, nəyin kişiy, bəlkə bunlar zotun səbətələhul şey yox, bəlkə zotul fəqr. Yəni insan və insanın kənarında bütün varlıqların hamısı öz vücudunda belə Allah'a bağlıdılar. Allah'a ehtiyaclıdılar, Allah'a möhtacdılar. Amma Allah Mutaal heç bir şeydə, o cümlədən öz vücudunda, öz varlığında heç bir şeyə ehtiyaclı deyil və möhtac deyil. Bəs bunu əsasən bu ayəni biz şahid gətirə bilərik ki, Allah Mutaal baxmayaraq ki birbaşa bu ayədə vücud və imkan dəlinə işarə etmir, amma zimmdən o dəlilə necə deyirlər, yönəlləndir bizləri. Başqa bir ayədə işarə edək. Allahü Teâl al, Tur surəsinin 35-ci ayəsində buyurur: "Əl-Ubilləh minə şeytânir rəcîm. Əm xuliqu min geyrə şey'in əm humul xâliqûn." Allahü Teâl al, sual edərək insanlara buyurur ki, "Ayə onlar, yəni insanlar heç bir şeydən yaranmışlar? Əm humul xâliqûn? Ya insanlar özləri özlərini yaradıblar?" Həqiqətdə buna deyil. Ərəb dilində bəlağət elmində istifhamı inkarı deyirlər. Allahutaala istəmir ki, bilmədiyi şeyləri biz insanlardan soruşsun. Allahutaala istəyir ki, bu ayədə bizdən necə deyirlər, iqrar alsın. Ki iqrar edək ki, etiraf edək ki, biz heç, yəni heç bir şeydən yaranmamış. Yəni bizi bir şeydən yaradan vardır. Biz özümüz də özümüzü yaratmamışıq. Bizi yaradan bir varlıq vardır. Allahutaqəlmə əm xuliqu min geyri şeyin. Ayə bunlar heç bir şeydən yaradıblar, yaranmışlar. Əm humul xaliqun. Ya bunlar özləri xaliqlər, özləri yaradandılar. Bir halda ki, heç biri deyil. Yəni belə deyil ki, necə deyirlər bəzi o ateistlərin dediyi kimi Necə dünyada bir partlayış oldu. Heç bir şey olmadan insan dünyaya gəldi. Ya insan özü özün vücuda gətirib belə bir şey fəlsəfi baxımdan da necə deyə qəbul olunmazdır. Faqidu şey ilayekunmu o deməkdir. Bir şey ki zati etibarindən heç bir şeyi yox idi, yox olan bir şey nəcür əleyə bilər ki özünə? varlıq versin, özünə vücud versin. Bəs bu imkan və vücub dəlili filosofların dəlildir, amma Quranda olan ayələrin zimnində deyə bilərsiniz ki, Quranda bəzi ayələrində zimnən bu dəlilə işarə etmişdir. Əlbəttə bu dəlilin necə deyəllər çoxlu və dərin izahlara da ehtiyacı vardı ki, amma mən artıq bu izahlara işarə etmək istəmirəm. Hamzə Allah'a tapşırıram. والسلام عليكم ورحمة الله وبركاته